Buraxılışımız davam edir. Ağstafanın Böyük Kəsik kəndinin sakinlərinin, xüsusilə də azyaşların sevincinə səbəb olan yeni təhsil ocağından danışacağıq. Uzun illərdən sonra mərkəzdən 50 km aralıda və Gürcüstanla sərhəddə yerləşən kənddə şagirdlər təhsillərini artıq yeni binada alırlar. Təhsil ocağı yeganə məkandır ki, burada günün başlanğıcında da, sonunda da zəng çalınır. Müəllim və şagirdlər üçün maraqlı olan zəng isə dərsə gözəl məkanda başlamaqdır. Böyük Kəsik kəndinin azyaşlıları da təhsillərini artıq işıqlı, hər cür şəraitli yeni məktəblərində davam etdirirlər. Bizim məktəbimiz gözəldir, sinif otaqları geniş və yaraşıqlıdır. Mən həmişə çalışacağım ki, 5 qiyməti alınım, dərslərimi həmişə yaxşı oxuyub, bəylaçı olum. Yuxarı sinif şagirdləri üçün isə yeni binanın ən maraqlı otaqları laboratoriyalardır. Ən müasir avadanlıqlarla təhciz olunan fən kabinetlərində şagirdlər nəzəri biliklərini əyani vəsaitlər üzərində tətbiq edirlər. Kalsium metalı gipsin əsas dərk hissəsi kalsium metalından təşkil olunmuşdur. Sonra digər metallar, dəmir əsasən təbiətdə oksidlər şəklində. Bizim kimya laboratoriyamız müasir avadanlıqlarla təhsis olunmuşdur. Bizə bu laboratoriyada müəllim turşuların metallara təsiri haqqında məlumat verdi və biz şagirdlər dərsi çox yaxşı mənimsədik. Belə bir şəraitdə işləmək müəllimlər üçün də əlverişlidir, çünki onlar öz fikirlərini şagirdlərə daha aydın şəkildə çatdıra bilirlər. Deməli, şagirdlər əyani olaraq görürlər və bunun sayəsində onlar daha yaxşı mənimsəyirlər mövzu. Lakin əvvəlcə bu şərait yox idi. Yalnız nəzəri yolla şagirdləri öyrədirdik, odur ki, onlarda mənimsəmə bu dərəcə yüksək olmamışdır. Mən dəstini bastıqca dinamometrin əqrəbi aşağıya doğru meyilir. Şagirdlərin sevimli digər məkanı isə kitabxanadır. Yeni binada kitabxananın içərisindəki oxu zalı onlara boş vaxtlarında kitab oxuyaraq, müasir informasiya texnologiyalarından istifadə edərək daha çox məlumat əldə etmələrinə şərait yaradır. Məktəbdə ən maraqlısı isə odur ki, şagirdlər tikiş dəzgahlarından istifadə edərək əmək vərdişlərinə yələnirlər. Məktəb şagirdlərinin sağlamlığı da diqqətdən yayılmayıb. Hər cür şəraitlə təmin olunan idman zalında demək olar ki, idmanın bir çox növləri ilə məşğul olmaq mümkündür. Biz burada handbol, basketbol və voleybol idman növləri ilə məşğul oluruq. Mənim özüm də voleybol idman növünə böyük maraq göstərirəm. Çalışıram ki, böyüyəndə böyük idmançı olam və Azərbaycan beynəlxalq yarışlarda təmsil edəm. 264 şagird yerli, 2 mərtəbəli və 3 korpusdan ibarət olan yeni məktəbdə yeməkxana və akt zalı da var. Həyətdə yardımcı binalarda inşa olunub. 2 ədəd 100 kubluq, 1 ədəd 25 kubluq su anbarı, nasosxana, qazanxana və 100 kilovoltluq transformator məntəqəsi quraşdırılıb. Məktəb binasının ətrafına dəmir dekorativ hasarlar çəkilib. Binaya fiziki məhdudiyyətli insanların daxil olmasını asanlaşdırmaq üçün panduslar quraşdırılıb. Al-Məhməd Nəbiyev, Səmayə Quliyeva, Xəbərlər.